Muğam oxuyur, yoxsa mahnı oxuyur? Nə ürəyin istəyir? Sənə necə rahatdırsa? Aha, da o verək. Var orada sizdə. Yoxsa şur verilir, bu bir kökdə. Var? Ayaqlı gözlər. Yıxılıb eləyəcəksən, sonra da deyəcəksən ki, MTV-də yıxıldıq. Bəlçiraz verir, eyb yox. Eyb yox, bunu ver. Yenə payız gəldi qonaqlar kimi Soldu məhəbbətim yarpaqlar kimi Yenə payız gəldi qonaqlar kimi Soldu məhəbbətim yarpaqlar kimi Ürək fısıldayır Ürək fısıldayır dodaqlar kimi, dodaqlar kimi Külək niyə belə əsirsən külək Niyə ümidim kəsirsən külək Külək niyə belə əsirsən külək Necə deyərlər, çox qəşəng. Bax, səhər-səhər belə canlı ifa. İndi mən aktora desəm ki, dur burada zəhmət olsa bir dənə pantomim göstərək. Eləyər, eləyər. Olmayacaq. Müğənnilər üstə gəlir burada.